UNEF İqtisadi Forumundan bağlantı edək. Əməkdaşımız Faik Kərimoğlu hazırda oradadır və bilirsiniz ki, dünəndən etibarən forum artıq öz fəaliyyətinə başlayıb və dekabrın 3-ünə kimi davam edəcək və 5 panel üzrə müzakirələr aparılacaq. Daha detallı Faik Kərimoğlu bizə məlumat verəcək. Faik, hər vaxtın xeyir olsun, salamlayırıq sən. Hər vaxtın xeyir olsun Çinarə, hər vaxtın xeyir olsun Rasim, mən də sizi salamlayıram. Faik, forum çərçivəsində hansı məsələlər müzakirəyə çıxarılır? Hazırda istəyərdik bu barədə bizi məlumatlandırasan. Bəli, Çinarə, sən də məlumat verdiyin kimi, ötən gün dekabrın 1-də başlayan forum bugün 2-ci günü ilə davam edir və sabah yekunlaşacaq və forumun haqqında qısa məlumat vermək istəyirəm tamaşaçılarımıza. İqtisadiyyat və təhsil nazirlərinin birgə təşkilatçı, təhsil nazirliklərinin birgə təşkilatçılığı ilə keçirilir və forum aparıcı dövlət və özəl şirkətləri, eləcə də təcrübəli sənaye xadimlərini bir araya gətirməyi hədəfləyir və hazırda bizdən arxada gördüyünüz kimi növbəti panel müzakirəsinə artıq start verildi. Bu panel müzakirəsində post pandemiya dövründə elm və təhsil problemləri üzrə müzakirələr aparılacaq və paneldə Azərbaycanın təhsil naziri Emin Əmrullayev ilə bərabər Nobel mükafatı laureatı Əziz Sancar və Türkiyənin Yüksək Öğretim Qurumunun prezidenti Erol Özvar da iştirak edir. Biz tədbir haqqında daha geniş məlumatı İqtisad Universitetinin nümayəndəsindən, həm də ki təşkilatçılardan, bu tədbirin təşkilatçısından soruşacağıq. Fariz müəllim bizim yanımızdadır, indi ətraflı bizə açıqlama verəcək. Hər vaxtınız xeyir olsun Fariz müəllim. Tədbir haqqında ən son məlumatları sizdən almaq istəyirik. Bugünkü keçirilən panel müzakirələri barədə də fikirlərinizi bizlə bölüşməyinizi xahiş edirəm. Təşəkkür edirəm. Onu qeyd edim ki, onu qeyd edim ki, forumda ayın 1-də başladı, 3 gün davam edəcəkdir və 3 gün müddətində iqtisadiyyat sahəsində ən aktual mövzular və dünyanın ən aparıcı mütəxəssisləri, ən aparıcı alimləri və eyni zamanda da Azərbaycanda tanınan şəxslərin müzakirələri olacaqdır. Forum 5 paneldən ibarətdir. 3 gün müddətində 5 panel, 5 aktual mövzu müzakirəsi və eyni zamanda da 3 təlim nəzərdə tutulur. Burada Əziz Sancarla görüş oldu. Burada Poçt İqtisadiyyatının banilərindən biri iqtisadiyyatda öz dəstək xəddi olan tanınan alim Kalotkanın görüşü olacaqdı. Görüşü keçirildi dünənləri. Bugün isə Şpringerin Richard elmi redaktorunun gənc tədqiqatçılarla görüşü olacaqdır. Hazırda bizim ikinci panelimizə start verildi. İkinci panelimiz post pandemiya dövründə elm və təhsil və təhsildə yeni yanaşmalar, xüsusilə pandemiyadan sonra rəqəmsal təhsil, distant təhsil, elmdə və təhsildə aktual problemlər, müzakirələr olunacaqdır. Və forumun sonunda isə forumla bağlı və forumda müzakirə olunan mövzularla bağlı yekun bəyanlarına hazırlanacaqdır. Təşəkkür edirəm məlumatlarınız üçün, çox sağ olun canlı yayımıza qoşulduğunuz üçün. Çinarə və Rasim, bir daha qeyd etmək istəyirəm ki, forum ötən gün başlayıb və bugün artıq ilk panel müzakirəsinə start verilib. Hazırda bizdən arxada post pandemi dövründə elm və təhsil mövzusunda panel müzakirəsi keçirilir və Nobel mükafatı laureatı Əziz Sancar çıxış edir və panel müzakirələrlə bağlı fikirlərini ifadə edir. Qeyd edim ki, bugünkü panel müzakirələrə Almaniya və Rusiyadan gələn ekspertlər də qatılacaqlar, onlar da öz fikirlərini ifadə edəcəklər. Tədbir haqqında məlumatlar olarsa, yeni məlumatlar olarsa növbəti saatda da sizlə paylaşacağıq. Bizdən hələlik bu qədər. Təşəkkürümüzü bildiririk. Faik, sənə. Və yeri gəlmişə ki, UNEF İqtisadi Forumunda Nobel mükafatçı Əziz Sancarın dünəndən bu günə çıxışları, bəyanatları təkcə bizdə deyil. Bütün dünya mətbuatında müzakirə eləməyə başlayıb. Hətta Türkiyəni İstiqlal Savaşı ilə İkinci Qarabağ müharibəsini əlaqələndirib və orada qeyd edib ki, imperialistlərə Azərbaycan torpaqlarını azad etməklə dərs verdi və qeyd edib ki, bizim torpaqlarımızı heç kim bundan sonra əlimizdən ala bilməz. Çox geniş bir sosial şəbəkələrdə müzakirə, danışıq mövzusu oldu. Kifayət qədər əhəmiyyətli bir mövzu ətrafında fikirlərini bölüşüb. Belə hazırda da az öncə Faiqin söylədiyi kimi pandemiya dövründə təhsil sistemindən danışılır panel müzakirələri çərçivəsində və bilirik ki, təhsil sistemi pandemiyadan ən çox zərər çəkən sahələrdən biridir və artıq bu forumda da bu məsələ geniş şəkildə danışılır. Biz də çalışacaq ki, verilişimizin sonrakı hissələrində də bu məqama toxunaq. Dəyərli izləyicilər, indi isə